Bu gece buradayıq. Değişmişik kamp yerimizi. Dünən çayın içindeydik. Bugün kəndin içində. Çayın axan yeri başlıqlarını gəzərsə, baxar başlıqlarına. Yaş deyir o. Nə? Kamp çadırımızda ikinci səhərimiz açıldı. Pəncərəmizdən belə kənd görsənir. Bunu nəsə çağıb belə. Deyir hamısı buradadır, burada. Hadi cübə baş qoyaq. Güneşli, yaz havalı fevral ayı. Belə qəribə bir yerdə öz məkanımızı qurmuşuq. Orada bizim kamp çadırımız qurulub, peçi yanır, bacasından tüstüsü çıxır. Fevral ayı olsa da kəndə yaz gəlib elə bil. Güneşli bir gündür. Çayın səsi, dağlar, ağaçların kölgəsi, kəndə qayıdan adam kölgəsi. Ağdamın kəndləri. Əlbəttə, təbii ki, uşaq olanda heç mən bu kəndlər haqqında heç bir xəbərim yox idi, heç bir məlumatım yox idi. İndi fürsətdən istifadə edib kəndləri gəzirəm. Daha doğrusu
Ağdamla tanış oluram. Ağdam təkcə şəhərdən ibarət deyil. Ağdamın mənzərəli kəndləri var. Fərrux dağının ətəyidir buralar. Qarşıda görünən o dağlar Fərrux dağıdır. Fərrux dağı uğrunda 1-ci Qarabağ müharibəsində qanlı döyüşlər gedib, çox güclü döyüşlər gedib. Böyüklərdən eşitmişəm ki, Ağdamı ən çox mərmi atəşinə tutan düşmən qoşunları Fərrux dağında yerləşirdi. Fərrux dağından Ağdamı vururdular. Sonra nədir o? Naxçıvanikdən vururdular Ağdamı. Qarakətdən vururdular. Bugün Qarakət də azaddır. Fərrux da azaddır. Naxçıvanik də. Bugün bax, bu kəndlərdə, bu torpaqlarda keyflə, qürurla, kənd sakini kimi, Ağdamlı kimi rahat gəzirik. Mən bundan zövq alıram. Həmişə deyirdim, dostlarımın bir kəndi var gedəsi. Oğuzu, İsmayıllısı, Lənkəranı, Leriki, Naxçıvanı, nə bilim o dağı, bu dağı, o aranı, bu yaylağı. Mənim getməyə heç bir yerim yoxdur. Onda hələ Qarabağ azad deyildi. Amma indi mənim də getməyə yerim olduğunu bilirəm. İndi həmin o yerdəyəm. Heç vaxt görmədiyim Ağdamın kəndlərində gəzirəm. Kəndlərlə tanış oluram. Ağdamda türbələr çoxdur. Heç vaxt bu haqda informasiyam olmayıb. Bilmirdim ki, Ağdamın kəndlərində bu qədər türbələr var. Fikrim odur ki, gələn çəkilişlərin birində ancaq o türbələr haqqında, Alban kilsələri haqqında, eləcə də müqəddəs yer hesab elədikləri pirlər haqqında sənədli filmlər hazırlayım. Yaxca ver. Yaxşı. Əmim oğlanları səhər yeməyi hazırlayırlar. Çörək. Pəncərədən baxaq görək. Bunlar nə bişirir burada? Küçəni. Açıq gətirmişsən, sağ. Yox, qoltuğumdan düşdü yerə. Işıq yox. Baxmayaraq ki, bugün fevral ayıdır. Əslində şaxtalı, qarlı, sazaqlı bir gün olmalıydı, amma Ağdam bizi öz günəşi ilə mükafatlandırıb. Əlağallar kəndidir. Əlağallar kəndini də digər kəndlər kimi ermənilər viran qoyub. Dam üstündə, daş üstündə dam yoxdur. Amma bu kəndə də qayıdanlar var. Uzaqda.
Ya gördüm. İndi hamını götürəcək, çünki sən ortadasan. İndi süzəm valla. Yaxşı. Sən çay içirsən, sən də görək nətər oldu amma oğlu. Sözlə izah eləmək mümkün deyil. Deyərək görəsən bunu biz gördük. Təmiz havası, dağların ətəyi, çayın qırağı. Deyim ki, hər yerdə mütləq ki, meşə də var, çay da var, dağ da var. Amma bizə bura niyə o qədər əzizdir, niyə o qədər maraqlıdır? Çünki biz uşaqlığımızı itirdik, gənclikdə buraları gəlib görmədik. İndi bu yaşımızda gəlmişik və geri qayıtmışıq və buraları görürük deyə bizə daha doğmadır. Çünki başqa şimal zonasında da bir elə yerləri gəzmişik, dağları, meşələri, hər yerdə kamp qurmuşuq. Amma Ağdamda kamp qurmağın ləzzəti başqadır. Çünki biz bunu illərdir arzulamışıq. Kaş bizim də gedəcək yerimiz olsun deyə həmişə mən fikirləşmişəm. Məsələn, mənim Naxçıvandan da dostlarım var, Oğuzdan, Lənkərandan, bölgələrimizdən bir çox dostlarımız var da. Onlar həmişə yayda harasa gedirdilər. Mən düzün deyim ki, içimdə bir paxıllıq hissi, paxıllıq qibtə hissi var idi ki, kaş mənim də gedəcək bir yerim olaydı. Amma bugün bizim gedəcək bir yerimiz var. Həmin o gedəcək yerimizə gəlmişik. Vaxt var idi, deyirdik ki, o gün olsun, gedək Qarabağda kamp quraq, çadır quraq. Ondan əvvəl böyüklərimizdən eşidirdik ki, kaş Qarabağ alınsın, çadır quraq qalaq. Ev də olmasa çadır quraq qalaq, amma bilək ki, öz yerimizdəyik, öz yuvamızdayıq, doğulduğumuz torpaqlardayıq, göbəyimizin kəsildiyi yerdəyik, ilk ciyərimizə nəfəs aldığımız yerdəyik. Görünür, həm də bu var deyə bizə bura daha çox maraqlıdır, daha çox əzizdir. Bəlkə başqaları üçün bu o qədər də maraqlı görsənməyə bilər, amma bizim üçün tam fərqlidir. Düzdür, Mən də sizlə tam razıyam. Sizdən deyərdim ki, biraz daha da çox mənə xoşdur bugünkü günümüz, dünənki günümüz, bu Qarabağda, Ağdam torpağında olmağımız. Mən burada böyümüşəm, uşaqlığım burada keçib, sonra gəncliyimi müharibədə olmuşam. Bu torpaqlar, oturduğumuz bu ərazilərdə, postlarda, döyüşlərdə olmuşam. Mənə daha Nostalji hisslər yaşadır. Dərin hisslər yaşadır. Çox gözəl. Bugünkü gün mənə hədsiz dərəcədə ləzzət verdi. Gəlib burada olmaq mənə bir həzz verdi. Dağların Şakir demiş, dağların ətəyində, çay yanımızda, bulaq yanı, təbii bulaq yanımızda. Suyundan içirsən doymaq olmur, suyundan. Şükür bugünkü günümüzə, qardaş. Elimizdə, obamızda ev yoxdur, ev hələ yoxdur. Yəni evimiz hələ hazır deyil, yəqin ki verirlər. Amma deyə bax, bəli, öz torpağımızda bu çadırımızı, kampımızı qurub, bax oturub belə ürəyimiz istəyən adamlarla bir yerdə çay içmək, söhbət eləmək, dərdləşmək. Nə günlər uşaqlığımız bir yerdə keçib. 3 əmoğlu, üçümüz də bir həyətdə böyümüşük. Hər əriniz ev olsa da bir həyətimizin arası olmuyor. Bizə daha çox uşaqlığımızda qalan xatirələrimiz. Şükür, yenə deyirəm, şükür bugünkü günə. Çox maraqlı oldu mənim üçün də, ləzzət verdi. Elə bil illərdir biz arzulamışıq və o arzu hansısa bir dağın zirvəsi idi də. İndi biz gəlib həmin o zirvəyə çatmışıq. Yəni arzumuzu yaşayırıq bu gün. Bəli. Arzunu yaşamağın ayrı bir həzzi, ayrı bir ləzzəti var. İstəyirsən ki, məsələn, çıxasan o dağın başında, o zirvədən baxasan ətrafa. Arzu da elə bir şeydir. Onu, o dağın zirvəsinə çıxmaq nə qədər çətindirsə, bəzən arzuya çatmaq da o qədər çətindir. Bəzən yox, əksərən elədir. Elə arzuya çatmaq belə asan məsələ olmur. Arzumuzu yaşayırıq. Bir vaxtlar qurduğumuz xəyalı bugün yaşayırıq. Çox şükür. Bəlkə də çox adam üçün belə sadə bir şeydir. Nədir, çadırdır, qurmuşsan, çayda oturmuşsan,
Oturub kresloda çay içirsən. Arxanda bir uçulub dağılmış bir kənd var. Amma bizim üçün o deyildi. Amma oğlu, bu torpaqlarda can tökər, qan tökən, canın qoyan oğlanlar da vardı. Allah Allah şəhidlərimizə rəhmət Amin. eləsin. Amin. Bütün şəhidlərimizə, qazilərimizə can sağlığı can versin. sağlığı versin. Amin. Onların da düşünəndə, onların da nətər deyim, o xəyalları, nə bilim, hamısı gəlir adam içinə ki, onlar da cavan idilər. Bəlkə də Bəli. onların da burada yenidən bilmirdilər ki, nələr olacaq, nə olacaq. Amma 30 ildən sonra biz gəlib bunu gördük. Buna şükür eləmək lazımdır. Ev yoxdur, nə olar? Uçulmuş evlər olsun da. Onlar Vaxt hamısı gələcək, bərpa olacaq. Bəli, vaxt gələcək, onlar hamısı bərpa olacaq. Demək ki, təkcə Qarabağın torpaqları yox, işğaldan azad olan təkcə Qarabağın torpaqları deyil, həm də bu təbiətdir. Bu çaylardır, bu bizim təbiətə aid olan quşlardır, heyvanlardır. Onlar da geri qayıdıb. Onlar da azad olub işğaldan.